Azərbaycanda bir ilə yaxındır ki, koronavirus pandemiyasına görə toyların keçirilməsinə qadağa qoyulub. Artıq gündəlik yoluxanların sayı 50-yə düşüb. Ölənlərin sayında azalmalar müşahidə olunur. Bundan əlavə, yanvarın 18-dən də ölkə ərazisində koronavirus əleyhinə peyvədlənmə başlayıb. Yoluxma sayı azaldığına görə Azərbaycanda toyların keçirilməsinə icazə verilə bilərmi? Bununla bağlı son xəbərazın sualına cavablandıran deputat Kamilə Əliyeva bildirib ki, çox sevindirici haldır ki, artıq son günlərdə yoluxmaların sayında xeyli azalma müşahidə edirik. Eyni zamanda ölənlərin sayında da azalmalar müşahidə olunur. Lakin biz bu rəqəmlərlə arxayın olmamalıyıq. Çünki bu azalma müvəqqəti də ola bilər. Buna görə də insanlarımız ehtiyatı əldən verməməlidir. Biz növbəti 2 həftə ərzində bu rəqəmləri izləməliyik. Bilirsiniz ki, bir aya yaxın sərt karantin şəraitində olduq. Son bir neçə gündə yumşalmalara gedilir. Yumşalmalardan sonra yenidən artımın olacağı istisna deyil. Bilirsiniz ki, yanvarın 25-dən bərbərxanalar, gözəllik salonları və rayonlara gediş-gəliş bərpa edildi. Fevralın 1-dən kafe və restoranların açılması gözlənilir. Ona görə də ehtiyatı əldən verməmək və 3 qızıl qaydaya əməl etmək lazımdır. Yəni, sosial məsafəni saxlamaq, sanitar gigiyenik qaydalara əməl etmək və maska taxmaq, bu qaydalara əməl etmək bizim həyat tərzimiz olmalıdır. Deputat qeyd edib ki, arxayın olmamalıyıq. Yoluxma sayı 50-yə düşübsə, maska taxmamaq, sosial məsafəni qorumamaq və yaxud toy, yas mərasimlərinin keçirilməsi kimi düşüncələrə qapılmamaq lazımdır.